Rüfət bəyə söz verək, bizim yardımla bağlı vəziyyətimiz necədir? Rüfət bəy, buyurun, söz sizdə. Bir də salam dostlar. Deməli, maddi yardım məsələsinə tez-tez çatdırım, icazə verin. Deməli, ayın 1-dən ayın 15-inəcən, oktyabrın 1-dən oktyabrın 15-inəcən nə qədər pul yığılıb? Deməli, ayın 1-dən 42.595 rubl 80 qəpik pulumuz vardı ayın 1-dən. Ayın 1-i Əfqan İ 500 rubl, Ruslan E 500 rubl. Tinkov kartdan başa salım ki, başqa Sberbanka başqa kartlardan Tinkov, Raiffeisen qurban digər kartlardan gələndə ad yazılmaz. Çünki onların Sberbankın bazasında o adlar yoxdur. Ona görə Tinkovun kartı gəlir və salam kartı getdi. Rəsmi araşdı necədir elə oxuyun da siz? O, sizdə olan dostlar, o tamaşaçılar bilsin, hansı vətənlər? Biz hesabatı bankdan aldığımız rəsmi araşın əsasını veririk. Düzdür mü Rüfət bəy? Sizdəki bu dəqiq sənəd nədir? Məndə Sberbankın atçotudur. Deməli, filan günlər, filan günləcəm. Bəli, çıxarışdır. Orada bütün... Kitabı ilə, zadı ilə, əfitsənlə bu spravkadır. Buyurun, davam edin. Deməli, əgər kim narahatdırsa dostlar, deməli, istəyirsinizsiniz, adınız qeyd olsun, Tinkov Bankdan, Sberbankdan başqa. Kim başqa kartdan göndərir, həmin onun yardımınızı screenshot edeyim, Qurban bəyə göndərirsiniz ki, və burada bir anlaşılma olmasın. Zahangir A 500 rubl, Hüseyin İ 1000 rubl, Yaşar S 555 rubl, Elbrus M 200 rubl, Vagif Ş 600 rubl, Rafail A 1000 rubl, Azər A 1000 rubl, Almaz G 1000 rubl, 100 rubl bağışlayın, 100 rubl, Sabir A 500 rubl, Əkbər G 1000 rubl, Zaman R 2000 rubl, Valeh D 500 rubl, Vidadi S 1111 rubl, 900 rubl, Kazım Z, İskender G 1050 rubl, Azad D 500 rubl, Tinkov Bank'tan yeniden 500 rubl yardım atsız. Dostlar, benim de kartım Tinkov'da, ona göre ben de bilmiyorum hansıdır. Yeniden Tinkov Bank'tan yeniden 1000 rubl, bu bizim diyor. Beybala İ 500 rubl, Kamile Ş, Kamilə xanım 1500 rubl, Əli A 3003 rubl, Rafiq A 1000 rubl, Məzahir A 400 rubl, Bətullah xanım X 300 rubl, Vüqar Ş 1000 rubl, Şahlar A 500 rubl, Həsən M 500 rubl, Fərid İ 975 rubl, Xatirə xanım 2000 rubl, Tinkov Bankdan yenidən atsız 500 rubl, Rasim Ş 2000 rubl, İbrahim T 1000 rubl, Rafiq A 1000 rubl, Sahakən Z 2000 rubl, Ahverdi M 2000 rubl, Zəki M 2000 rubl, Rüstəm İ 500 rubl, Zeynab A, Zeynab xanım A 1000 rubl, İrina K, İrina xanım K 5067 rubl, Elməddin A 3000 rubl, İbrahim bəy 15.000 rubl və indi deməli bizim bankda 103.828 manat 5 qəpik pulumuz var. Məndən bu qədər. Təşəkkürlər tamaşaçılarımız üçün aydın olsun deyə yığılan pulun məbləği dostlar 1000 manat 1000 rubl Azərbaycan pulu ilə 17 manat 45 qəpik edir. 1000 rubl 17 manat 45 qəpik məzənnə ilə onu tamaşaçılar bilsinlər.
Ve icazə verin, mən həm də Unibank vasitəsilə mənim kartım olan yardım varsa göstərdim. Oktyabrın 1-dən ki mən müraciət elədim, yardım edərsiniz 2 gün müddətində. Ayın 30-da, sentyabrın 30-da deməli 345 manat yardım oldu. 100 minlik bir ailə. 1 oktyabrda da 299 manat. Ayın 2-sində, oktyabrın 2-sində 181 manat. Ayın 3-ündə 882 manat. Onun 860 manatı Rusiyadan olan puldu. Yəni burada Ülfət bəyin bu verdiyi hesabat var. Həmişə biləsiniz ki, bu hesabatın bir hissəsi mən sizə burada daxil edirəm. Həmişə də onun üstə 1000 manat ayrıca gəlin. Çünki 1000 manatı da ayrı qaydada məxaric edirəm mən. Deməli, yəni bir işçimə 1000 manat verirəm ayrıcana. Oradan qalan, Rusiyadan yəni qalan, yığılan, bu deyək 1700 manat yığıldı. Onun 1000 manatını bir işçimə ödətdirirəm. Qalanını bu kartıma getirirəm ki, buradan yayırım başqalarını. Deməli, buradakı 860 manat Rusiyadan gələn 1860 manatın bir hissəsidir. Ayın 4-ündə 32 manat yardım olub Azərbaycandan, ayın 5-ində 16 manat, ayın 6-sında 53 manat, 7-sində 104 manat 80 qəpik, 8 oktyabrda yardım olmayıb, 9-unda 2 manat yardım olub, ayın 10-unda 20-45 manat görürsünüz, ama onu qədər yekunlaşdırmamışam, son 3-4 gündə yazmamışam. Vəziyyətimiz belədir, biləsiniz ki, maddi baxımdan durumumuz ürək açan deyil. Bunu biləsiniz. Təşəkkürlər, Rüfət bəy. Başqa bir sözünü istəyirsiniz. Bir daha sual var məndə. Mən sözün açığı, mən özür istəyirəm. Bax, belə insanları qoyanda efirə, mən saat deməli 21-də Bakı vaxtı ilə açıram, qulaq açıram. Mənə bu insanlar maraqlı deyirsə, söndürmürəm. Qulaq açmır olur. Mən onlara həm səxavətli kimdir. Mən o başqalar demək istəyirəm. İndi deyərəm. Siz mənə bir də sual verin. Həm bu səxavət heç olmasa müharibədə olub, əskərliyi çəkib. Bu səxavət əskərlikdə bilmiyorum, amma özünü hərbi reportyor kimi təqdim edir və döyüş bölgələrində çox tez-tez olub çəkilişlər aparır. Çəkilişlər. Gəl ki, özü müharibədə iştirak edir. Yox, bəlkə də eləyibdir, bilmirəm mən. Onu dəqiq deməli. Cavan oğlan deyilmiş olmaz. Onun hərbisi tökülmüş, inanmıram. Bax, mən bir şey deyim, Rüfət bəy. Bəzən belə o videosun deyilmiş. Yaxlayıram, ola bilsin, mən yanlışam. Ona görə mən Səxavət xanıma inanmıram. Qoy nə deyilsin, onun ixtiyarı yoxdur, belə danışın, cəmatı olasın. Təbii, yanlış danışır, təbii. Təşəkkürlər, çox sağ olun, minnətdarım sizə. Sağ olun.